Bu şehir Ağcabədi rayonunun Qaraxanlı kəndindən Şəhid Məmmədov Ceyhun Qafaroğlunun atası Qafar ata dünyasını tez dəyişdi. Oğluna qovuşdu. Ruhu şad olsun. Qafar atanın əziz xatirəsinə yazmışam. Ceyhun deyə deyə getdim dünyadan. Bala həsrətimə çarə olmadı. Nəvəmdən doymamış getdim dünyadan. Balamsız qalmağa səbrim çatmadı. Yoldaşım, övladım küsməsin məndən. Dostlar bizdən ayaq kəsməsin birdən. Qafar öldü deyib gəzməyin gendən. Balamsız qalmağa səbrim çatmadı. Məzarda qonşuyam indi balamla. Başımı ucaldan uca qalamla. Doyunca danışım şəhid balamla. Balamsız qalmağa səbrim çatmadı. Nurxan tez dönməzə xəbər yetirsin. Baş daşıma qəmli şeir gətirsin. Yazdığı şeiri xalqa ötürsün. Balamsız qalmağa səbrim çatmadı. Balamsız qalmağa səbrim çatmadı. Allah ruhun şad eləsin. Həm şəhid atasının, həm də oğlu ilə bərabər bütün şəhidlərimizin ruhu şad olsun.